اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للمتقين. الصلاة والسلام على سيدنا ونبينا طبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وأجل فضل طيبين الطاهرين ولعنت الله على أعضائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، قال الله تعالى في كتابه الكريم: أعوذ بالله من الشيطان الرجيم. قال عذابي أصيب به من أشاء ورحمتي وسعت كل شيء وإلى آخر آية. صدق الله العلي العظيم. Peygamber zamanına salavat işlədi. Allahumma salli ala Muhammed ve ali Muhammed ve acil fəlq. Müslüm müslümatın, mümin müminatın, cəmiyyən bivaris, bədvaris, ovliya, ofsiya, seyidlər, şəhidlər, cəmiyyən ruhlarını salavatla yad edir. Allahumma salli ala Bu məscidin yerinin qorunub saxlanmaqlığında, bina olunmaqlığında və bu məsciddə xidmət göstərənlərin, zəhmət çəkənlərin salamatçılıqlarına, əmvahlarının ruhuna salavat işləyir. Bütün çətinliklərin, bütün problemlərin, bütün müşkünlərin həlli, açarı salavatdadır. Və ən böyük müşkülümüz, çətinliyimiz, problemimiz ağamız İmam Zamanın zuhurudur. Ağamız İmam Zamanın salamatçılığına, təcir zuhuruna salavat işləyək. Allahumma salli ala Muhammed. Allah tutduğunuz orucları, qıldığınız namazları, verdiğiniz zəkatı, verdiğiniz sədəqələri qəbul eləsin. Allaha şükürlər olsun. Allaha şükür eləyirəm ki, Allah Teala bizlərə tövfiq verdi. Bir ay Ramazanın orucun tutanlardan oldu. Allaha şükür eləyirəm ki, bizə can sağlığı verdi, salamatçılıq verdi, bizi bu ayda xəstə qərar vermədi, cismi sağlamlıq verdi ki, bu ayın orucunu tuta bildik. Və Allah Teala'dan istəyirəm, gələn aylarda yenə də Allah Teala bütün müsəlmanlara, bütün möminlərə sağlamlıq, ruhi sağlamlıq, cismi sağlamlıq, əqidə sağlamlığı inayət eləsin ki və ömür və fürsət versin ki Ramazan ayını dərk eləyib oruç tutanlardan olaq. Peyğəmbər cavalına salavat işləyir. Allahumma salli ala Muhammed və ali Muhammed və acil fəlq. Mən sizlərin vaxtını çoxalmaq niyyətim, qəsdim yoxdur. Amma belə bir söz var da, deyir, deməsəm ölürəm, desəm öldürərlər, deməsəm ölürəm. Yəni, bir neçə məqsədim, bir neçə zeyhində olan fikir var ki, siz əzizlərə onu çatdırmağı özümə xüsusi vəzifə, xüsusi borc bilirəm. Allah Təbarəkə və Teala bizi bir ay bizə rəhm elədi, bizə şərafət verdi. Allah Teala bizə inayət elədi. Bir ay bizi öz süfrəsinə qonaq dəvət elədi. Bir ay bizi öz süfrəsinin kənarında əyləşməyə yer verdi.
Çox qonaqlıqlar var. İnsan yaddan çıxır. İnsanı yad eləmirlər, dəvət eləmirlər. Amma Allah Teala bu qonaqlığa da heç kimi yaddan çıxarmadı. Heç kimi unutmadı. Buyurur, qəd u'intum ilə ziyafətillah. Həzrət Peyğəmbər buyurur, Allah bütün bəşəriyyəti bu Ramazanda öz süfrəsinə dəvət edir, öz qonaqlığına dəvət edir. Heç kimi yaddan çıxmıyor. Hamının halına, hamının ünvanına bu dəvəti Həzrəti Peyğəmbər buyurur. Ki, sizi Allah öz qonaqlığına dəvət edir. Ey Allahın bəndələri! Bu qonaqlığa ki, Allah Teala bizi dəvət elədi, biz də gəldik bu qonaqlıqda əyləşdik. Belə bir adət var da, insan bir insanın evinə getsə, insanın evində qonaq olsa, istəsə ki, o evdən dura, o qonaqlıqdan ayağa qalxa, o qonaqlığını tərk eləyə, gerək ev yiyəsinə bir təşəkkür eləyə, bir ev yiyəsi ilə söhbət eləyə, ki, sağ ol, təşəkkür eləyirəm, məni bu süfrəyə dəvət elədin, məni saydı, mənə şərafət verdi. Baxın, bizim əyimi ətxardan, Həzrəti Peyğəmbərdən bizə belə bir ədəb, belə bir əxlaq, belə bir mədəniyyət gəlib çatıbdır. Həzrəti Peyğəmbər Cabir ibn-i Ənsariyə Ramazan ayının sonunda buyurur, ya Cabir, bu Ramazan ayından vida elə. Bir ay ki oruç tutmuşsa, bir ay ki Allah qonaqlığında əyləşmişsə, bir ay ki tamam olubdur, hindi istəyirsən Ramazandan ayrılasan, bu Ramazandan bir vida elə. Cabir deyir, ya Rəsulallah, mən bu Ramazanla necə vidalaşım? Mənə bu Ramazanla vidalaşmağın bir yolun öyrətdin. Həzrəti Peyğəmbər buyurur, ya Cabir, belə buyur. Allahümmə la təcəl axiril əhdi min siyamina əyyahu. İlahi, mənim ömrümdən bu Ramazanı axir Ramazan qərar vermə. Həzrəti Peyğəmbər əshabi olan Cabir ibn Ənsariyə belə bu. Mənim əzizlərim, bu dünya belədir də, bu dünyanın saniyəsinə etibar yoxdur. Dünyanın özünə etibar yoxdur heç. Bu dünya fanidir fani, bu dünyada qalan hali. Davud oğlu Süleymanı təxt üstündən salan dünya. Biz bilirik dünya fanidir. Nə qədər aqil gələ dünyaya, heç kim bu dünyanın etibarı olmaqlığını təsdiq eləmiyirdi. Səni aqillər atdı, səni divanələr tutdu, kimlər aldı, kimlər satdı, alan dünya, satan dünya. Bu dünyanın özü fanidir, etibarsızdır. Hətta bu dünyanın saniyəsi belə etibarsızdır. İnsan bir göz qırılığında həyatını dəyişə bilər, ömrün sona verə bilər. Kim bilir ki, gələn Ramazana sağ qalacaq? Kim bilir ki, gələn Ramazana sağ qalsa imanlı qalacaq? Həzrəti Peyğəmbər Cabirə buyurur ki, ya Cabir, Allaha belə buyur günah, Ramazanla belə vidalaş günah. İlahi, mənim ömrümdə bu Ramazanı axir qərar vermə. Ondan sonra buyurur Həzrəti Peyğəmbər Cabirə ki, fəinnəhum mən qalə zalikə, ya Cabir, hər kəsin duası bu cür olsa, فَاِنْ جَعْلَ فَزْعَلْنِي مَرْهُومًا İlahi, əgər indi gəldi, ömür vəfa qılmadı, mən gələr Ramazana qədər sağ qalmadım, məni mərhumən dünyadan apar, mənə rəhm elə, məni bağışlamış halda dünyadan apar. Baxın, Həzrəti Peyğəmbər Cabirə bir Ramazanla vidalaşmağı öyrənir, bu mənim də halıma şamildir. Bu Peyğəmbərin ümmətinin hər birinə aiddir. Əgər biz də Həzrəti Peyğəmbərin hüzurunda olsaydıq, Həzrəti Peyğəmbər bizə də buyurardı.
Bugünler ikimiz Hazreti Peygamber'in huzurunda olmamışı, Hazreti Cabir'e buyurulur, elə bizə buyurur. Biz de gerek bu cür olalım. Biz de gerek Ramazan'la vidalaşmağı başlayalım. Ondan sonra Hazreti Peygamber buyurur, ya Cabir, herkesin duası bu cür ne olsa, zefire bi ehda el husneyn. İki tane güzellikten birine yetişer. O iki tane güzellikten biri budur ki, ama bi buluği şehr-i Ramazan'a min kabili, eğer ölmeye, ömür fürsat vere, Allah onu gelen Ramazan'a kadar yaşasa, gelen Ramazan'ın orzunu tutar. Eğer Allah ömür vermez ona, onu dünyadan aparar, gelen Ramazan'a yetişmez, Allah onu bağışlayar. Her ikisinin de xeyri var. Ölse de xeyri var, kalsa da xeyri var. Hazreti Peygamber buyurur Cabir'e, bu cür ne dua ile ki? Bu Hazreti Peygamber'in bize öğrettiği Ramazan ayından vida eləməkliğin yollarıdır. Hazreti İmam Səccad Aleyhisselam'ın barəsinde buyururlar, Hazreti İmam Səccad Aleyhisselam Ramazan'ın ahir yolardı, ahir günü yolardı. Hazreti İmam Səccad Aleyhisselam onun xidmətində olan ne kadar qulluqçılar olsaydı, ne kadar xidmət eləyənlər olsaydı, kənizlər olsaydı, hamısını yığardı bir yerə cəm eləyərdi. Ve Hazreti İmam Səccad Aleyhisselam eline bir defter getirirdi. Yığardı o evinde olan qulluqçılar bir yere, elinde bir defter buyurardı. Ramazanın evvelinden ta ahirine kadar kim bana ne xidmət gösterip onu da bu defterde qeyd eləmişim. Herkes Ramazanın evvelinden bugüne kadar bana xidmət göstermeyeyim, onu da bu defterde qeyd eləmişim. Herkes benim sözüme əməl edeyim, qeyd eləmişim. Sözüme kulağı asıb, qeyd eləmişim. Bir bəbir hamının səhvini özünə deyər. Ramazan sona çatır. Seyyid-i Sacidin belə eləyərmiş. Ondan sonra buyurarmış. Mən sizi bağışlayıram. Mən sizi əff eləyirəm. Mən sizə güzəşt eləyirəm. Allah sizdən xahiş edir. Qalxın ayağa, onlara deyər. Bərk uca səslə buyurun ki, İlahi, Əli ibn-i Hüseyni əff elə. Necə ki o bizi əff elə. Hazreti İmam Səccad Aleyhisselam öz kənizlərinə bu cür deyər. Öz qulluqçılarına bu cür deyər. O kənizlər, o qulluqçılar dedikdə nəzərə başqa bir iş gəlmək. Allah sizlərin ziyarətini qəbul eləsin. Əksəriyyət olub Məşəddə Kərbəlada. Necə ki Məşəddə İmam Rızanın hərəmində xidmətçilər var ki, könüllü şəkildə gəliblər İmam Rızaya istəyirlər xidmət edir. Özlərinin müşkülü var, gəliblər İmam Rızanın hərəmində nökərçilik eləyirlər. İmam Rızaya olan eşqlərindən, məhəbbətlərindən. Hazreti İmam Səccad Aleyhisselamın da belə xidmətçiləri var. Hazreti İmam Rıza Aleyhisselam bu cür xidmətkarlarına buyururdu ki, qalxın ayağa, mən sizi bağışlayıram. Siz də mənim bağışlamaqlığımı Allahdan istəyir. Allahdan istəyir ki, Allah məni cəhənnəm odundan xilas edir. Baxın, Hazreti İmam Səccad Aleyhisselam Ramazan sona çatıb, Allahdan gör ne cür bağışlamaqlısınız. Əff eləyir ki, Allah da əff eləyir. Allah Kur'an-ı Kerim'de Ali İmran suresinde buyurur ki, əff eləyir, əff eləməyi başarır. Allah yaxşı insanları sevir, bağışlayanları sevir. Bir insanın ki, Allah'ın əffinə ehtiqadı var, Allah'ın əffinə ehtiyacı var, gerek özü de əff eləməyi başarır. Peygamber zamanında salam Allah'ın Mertil Ferdi.
Hazreti Emir el-Mü'minin Ali aleyhisselam buyurur, ele ki Ramazan ayının sonu geldi, yetişti. Allah'ın göğde, erşte melekleri nida eyleyenler. Ey Allah'ın bendeleri, hoş olsun sizin halınıza ki Allah sizin günahlarınızı bağışlar. Allah'ın melekleri göğden yere seda eyleyenler, feryat eyleyenler. Ey Allah'ın bendeleri, ey bu ayın oruç tutanları, Allah sizin günahlarınızı bağışlar. Baxın mənim əzizlərim, Allah bu ayda bizi bağışlayır. Rəhmətin bizim alnımıza şamil edir. Bizə gərək tanışaq Ramazandan sonra, gələr Ramazana qədər bu halı özümüzdə qoruyub saxlaya bilər. Ola bilər bu ayda insan bağışlansın. Şeytan ölməyibdir, şeytan bu ayda bağlanıbdır. Şeytan bu gündən itibarən açıqdır. Eşitmişsiniz de hadislerde var ki Allah şeytanın bu ayda elin ayağın bağlayır. Elin ayağın bağlayırın bir özüne məxsus bir mənası var. Ama şimdi bugünden şeytan azaddır. Allah da beni bağışlayıp rahmetin benim halıma şamil edip gerek ben özünü koruyam, gelen Ramazana salamat aparam. Gelen Ramazana kadar eğer ölümüm geldi yetişti, ölümüme salamat özünü təhvil edin. Belə də öyle mən bağışlanmışam, day bir ay tutardı, istediğimi eləyəm. Hədislərdə var, bizim böyük fiqh alimlərinin kitablarında qeyd olunubdur ki, Ramazandan sonra Ramazan bayramı günü oruç tutmaqlıq haramdır. Amma bugünkü oruç tutmaqlıq Şəbal ayının biri də haramdır. Bütün fiqh kitablarında yazılıbdır ki, Şəbbalın ikisindən yeddisinə zən oruç tutmaqlıq müstəhəbdir. Bunun mənası bilirsiniz nədir? Bunun iki dənə mənası var. Mən bunu deyim qutarıda. Buna böyük-böyük alimlər, böyük-böyük ustadlar iki dənə məna gətirirlər. Ki, niyə Ramazandan sonra 6 gün oruç tutmaq müstəhəbdir? Əvvələn Allah Qur'an-ı Kerimdə buyurur, kim bir dənə yaxşı iş görsə, Allah bir dənə işin müqabilində ondan ona yaxşı iş verir. Qur'an da buyurur belə. Və 6 gün oruç tutmağın mənası nədir? Bu işlə nə əlaqəsidir? Baxın, kim 30 gün oruç tutsa, Allah Teala 10 bərabər versə bunun müqabilində, bu eləyir 300 gün. Bizim ilimiz neçə gündən ibarətdir? 365 gündən ibarətdir. Qəməri tarixi belədir. Qəməri tarixi, əgər 30 gün olsa 360 gün edilir. 6 gün də oruç tutsun, Allah 10 bərabər versə bunun müqabilini nə qədər eləyər? 60 gün. 360 gün. Yəni, insan 6 gün oruç tutmaqlıqla bir ilin orucunun savabını aparmış olur. Bunun bir mənası budur. İkinci mənası bundan da ləzzətlidir, bundan da eşitləsidir. Bundan da diqqət olması məsələdir. Buyurur, 6 gün oruç tutmaqlığın başqa nədir mənası? Başqa mənası da budur. Təsəvvür edin, sizin evinizə bir nəfər qonaq gəlibdir. Qonaq iki cür olur axı. Bir dəvət olunmuş qonaq, bir dəvət olunmamış qonaq. Bu dəvət olunmuş qonaqdır iki cürdür, dəvət olunmamış qonaqdır iki cürdür. O qonaq iki dəvət olunmayıb iki cürdür. Bəzən gəlmək ilə adam sevinir. Bəzən gəlmək ilə adam narahat olur. Belədir də qardaş, bu həyatdır. Bunu mən istəsəm də istəməsəm də. İndi təsəvvür edin bir nəfər oturub evdə, bir nəfər qonaq gəlibdir bunun evdə. Xoşuna gəlməyən bir qonaqdır. Gəlib bununla biraz danışdı, söhbət elədi. İndi istəyir gedək. Deyir, day məni bağışla da, gəldim sənə zəhmət verdim, istəyirəm gedək. Heç yerindən qalxma. Deyir, xoş gəldi.
Xoş gəldinin də bir mənası budur da. Xoş gəldin, yəni dayı gəlmirsən də çıxıb gedin. Amma ikinci qonaq necə? O qonaq iki xoşuna gəlmir, oturacaq, durur qapın bir bəhtən də çəkir. Və yaxud heç yerindən durmur, şəhər deyib, çək qapın bağla dalda. Bağla arxada. Birdən səbir yer yenə qayıdır, gələr, gözün qapı bağlıdır. Bu qonağın bir cürədir, hə? Amma bir cür də qonaq var. Gəlib evvə, sən o qədər xoş olmuşsan, istəmirsən o gedə. Əgər istəyir o gedə, durur ayağa, deyir, mənə icazə verirsən, desən, mümkündürsə əyləşəsən, mənim vaxtım var. Mən narahat görəm, mən xoşam ki, sən gəlmirsən. İndi deyir, yox da day, mən getməliyəm. Durur ayağa, oturacaqsan, ondan qabaq durursan ayağa. O çıxır çölə, sən onun dalıyacaq çölə. Asta-asta, qədəm-qədəm, hey istəyirsən onun ilə danışasan, hey istəyirsən onun ilə söhbət eləyəsən. Çıxmırsan o, çıxıb küçəyə, çıxmırsan arxasıca. Maşınla gəlib maşının açırsan, otuzdırırsan, o gedir, diyanmırsan arxasıca baxırsan. Bunun mənası nədir? Yəni, istəmirdim, gedə getdi də. Baxın, 6 gün oruç tutmaq, Ramazandan sonra Şəbbalın ikisindən yetkisinə qədər mənası budur. İlahi, mən bu Ramazandan bezmədim, mən bu Ramazandan doymadım. Qaldım dalıca baxa-baxa, Allah mənə ömür verəcək, gələn Ramazana yetişəcəyəm, yetişməyəcəyəm. Allah mənə gələn Ramazanı da inayət elə. Baxın, Ramazandan sonra 6 gün oruç tutmaqlığın da mənasıdır. Biz Ramazanın son günlərinin duasında belə bir dua edirik Allah Taala'dan. Ramazan ayının 29-cu gününün duası. O 29-cu gününün duasında biz Allah'tan istəyirik ki, Allahümme gəşşini, ey mənim Allahım, gəşşini fihim bir rəhməti. Allah, öz rəhmətinlə bizi öt. Xəşin ona deyərlər ki, bir şeyin üstün bir parçayla başından ayağına qədər örtəsən. Bir yeri də görükməyək, bir yeri də çöldə qalmaq. Biz Allahdan istəyirik ki, Allah xəşini bir rəhmət. İlahi, öz rəhmətinlə bizi ört bu ayda. Bu ayın axırına yetişmişik, rəhmətini bizim halımıza şahid elə. Vərzuqni fihi tafiqə. İlahi, bizi bu ayda müvəffəq elə. Vəl ismətə. İlahi, bizim günahlarımızı bağışla. Bizi məsum, günahdan paçlananlardan qərar edir. Və təhirni, və təhir qəlbimin qiyahi bil töhməti. İlahi, bizim qəlbimizi töhmət zülmətindən xilas elə. Baxın, Allah Taala'dan bu ayda, bu Ramazanda mən hamı müsəlmanlar üçün Allahdan bağışlanmaq istəyirəm. Allah Taala and verirəm izzətinə, cəlalına bizi həqiqi Ramazanı tutanlardan, həqiqi Allahı dərk edənlərdən qərar verir. Allah and verirəm izzətinə, cəlalına keçmiş günahlarımızdan qələm məhv etsin. Gələn günlərimizi xeyrə müvəttəl edəsin. Allah and verirəm izzətinə, cəlalına cəmiyyən xəstələrə şəfa acil inayət edəsin. Evladı olmayanlara sağlam salih evlad əta edəsin. Allah and verirəm izzətinə, cəlalına, öz varlığına, öz böyüklüyünə, hər kəs bu xalqa, bu millətə xidmət göstərir, günü gündən müvəffəq eləsin. Hər kəs bu xalqa, bu millətə xəyanət eləyir, məhv-i nabud eləsin. Allah adı verirəm izzətinə, cəlalına, daxili və xarici düşmənlərimizi məhv-i nabud eləsin. Məxsusən Amerikanı, İzraili, erməniləri məhv-i nabud eləsin. Allah adı verirəm izzətinə, cəlalına, öz varlığına, torpaqlarımız işğal altındadır, torpaqlarımıza nicat versin. Əsrindən əhəm yerə zindanda olanlarımıza nicat versin. Allah'a verirəm öz zətinə, öz zəlalına, öz varlığına 12. İmamın zuhurun təcir edir. O həzrətin nazənin qəlbini bizdən razı, xoşnud edir. Biz bu həzrətə layiqli köməkçi, layiqli şiyə qərar versin. Əssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Səlamu aleykum.